Salam əminləmət Kanalazləzərimiz. Bu gün də siz bizə təsərrüfat səbəbində Ağçam Abbasov küçəsində 569 nömrə avtobusun yolu üzərində üç otaqlı evimizdən məsəl tanışıdırəm. EMS tam remontludur. Bu gördüyünüz bütün baxbə evlər hamısı satılır. Tək bir dənə eviniz, qalıb baxbəyimiz qalıb. Bir dənə məsəl görünüşünü göstədim. Fasad görünüşünü göstərdim. Həyətinə rahatlıqla maşını daxil olur, hörmət Kanalazləzərimiz. Gördüyünüz tərtibindədir. Burada uşuşuq ki əlavə olaraq yəni də su yeri var burada. Kombi sistemi, qazı, işığı burda hamısı hazır vəziyyətdədir. Podvalla da mən sizə tanış edim, hörmətli qonaqlar azəndə. Podval da gördüyünüz kimi 2 metrə yaxın bax belə bir podvaldır. Evin altına 4 dövrəmə gəzmək olur. Onu da mən sizə göstərdim, bax belə gəzmə yolu podvanda da. Bu tərəfdən də göstərdim sizə, bax bura da. Yəni əlavə olaraq görünür olur. Yəni evin altı 4 dövrəmə gəzdim. Uzur burada törünə kimi atılıb hörmətli qonaçlı əzizlərimiz. Tazalı. Bu şəraitdə bu vəziyyətdə satılır. Hörmətli qonaçlı əzizlərim həyətidirsə. Tam ət daşla döşənib. Qiyməti çox sərfəli dətdən artıq. Kanalımıza abunə olmağı video bəyənmə unutmayın. Yeni satışa çıxan evlərlə bütün üçün dəvət. Siz tanış ola biləsiz. İnşallah Allah təala ev olmayan insanlara belə gözəl evlər Allah təala qismət eləsin. Bir də xatırladım ki 3 otaqdan ibarətdir. Sağda evimizin qonaq otağıdır. Gördüyünüz kimi belə bir qonaq otağıdır. Və burada TV kimi çəkilib, elektrik simi çəkilib. Burada gördüyünüz kimi qonaq otağı pəncərəsi e, yola baxır. Hörmətli qanunazələyimiz, onu da qatladığınız şüşələri ki, gördüyünüz kimi boş şüşədir. 4 dövrəmə poşa daşla tikilib, hörmətli qanunazələyimiz. Döşəməsi e, laminat döşəmədir. nəisə bizim salon zələdir. Salonu da mən sizə tanıtdım. Salon da fərqli bir dizaynda da görünüşdədir. Və sol tərəfdə mətbəxdir. Mətbəx nə qədər genişdir gördüyünüz kimi. Burda mətbəx altı fitometrlər ki, yəni mətbəx möyəbbil üstü mətbəx yox olsun. Burda da mən də fərləndim ki, elektrik xətti, kanalizasiya xətti, qaz xətti hamısı qaydasındadır. Su sistem hamısı yerindədir. Burda isə bir otağımızdır. Bu otağımı da sizə tanış edim. Abodlarda gördüyünüz kimi zəvrə abodlarda çox səliqə qorüşdürünüb, hətta artıq burdan göstərəm sizə. Kombi sistemdə kimi çəkilib. Bax görürsüz ki, kombi sistemdə kimi çəkilib. Evimizin hündürlüyü 3 metr demək olar ki və burada bizim sonuncu yataq otağımız qalıb. Sonuncu yataq otağımızı göstərdim mən sizə. Bir də xatırladım ki, evimiz sənədlər tam qaydasındadır, bir başa tam qaradayı da alqısadlıdır. Evin də torpağında bir başa tam bücətdir. Və daha doğrusu torpağın tam bücətdi qabçası var, çıxarışı var. Bir başa ə natural qədər ağsaqdır. Bütün kommunikasiya xətləri də qaydasınca tam yaşayış olan bir yerdir. Avtobusdan məsafəsi demək olar ki 120 metrə məsafədə yerləşir. Ətrafına məlumatı zəhməyə bula bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Unutmayın ki yenə səhifə çıxarib evlərlə bir-birə bilə tanış ola bilərsiz.